Hazır dostlar, mən indi əskərimizin bir əskərlərimizin bir paylaşması qamanma çıxdı. Gördüm ki, döyüş bölgəsindən atıqlar 2 4 5 uğanın adını çəkiblər. Cüyun-oğlan salamımızı yolluyor. E, Mənafa, Tamriya, Miryusifə, e, Roza xanımə, Məmmadın adını çəkiblər. Mən onlara buradan salam yolluyuram, götürəm bağrımı basıram. Bunlarla fərqləyirəm. Bəli, eləciklərinin toyunu biz oxumalıyıq. Bunu ona, ona görə özümə şərəf bilirəm və söz verirəm ki, sağ-salamat qayıtsın. Onun toyunda məmnə ilə iştirak edəcəm. Öpürəm sizi, mülkəm alım, biz sizlə fəxr edirik. Qarabağ, Azərbaycan Laçından sizi salamlayırıq. Gözə qardaşlarımızdır. Oturublar. Burdan Ə, e, gözəl bizim qardaşlarımız salam göndərmək istəyir. Hər bir e, Mürənnin hər bir fanatı var. Bizim qardaşlarımıza fanatdır. Öncəylə Püzuridən çıxanlar, Sizbənddən çıxanlar. Bir qardaşımız var, ancaq Damla xanımın adını çəkir ki, mənə Damla xanımın mahnısını qoyun, ona qulağ asım, o mahnısına yatmaq istəyirəm. Allah. Qardaşımızdır. Mənzəli də bu rayonu, Şeyxanlı kəndindən. Anadan olmuşam Həsənzadə Cavidən. Burdan Laçın dağlarından Damla xanıma salamlar göndərirəm. Ürəy dolusu bütün müğənnilər də bütün Azərbaycan xalqına salam hə, çəkirəm. Allah qoydu toy olanda gəlib oxuyacaq. İnşallah. Malaf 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 Malaf. Hə, i̇nşallah. Malaf bəyimizi çox istəyən var Malaf Ağayev. Toy olanda Allah qoyusa gələcək. Malaf Ağayev? Hə, Malaf Ağayev. Malaf Ağayevi çox istəyən dostlarımız, Məddət dadı. İnşallah deyir ki, toyum olanda Malaf Ağayevi çağıracağıq. Hə, i̇nşallah. Allah qoyusa. Rozaxanım, Rozaxanım, maşın şoudan yadından qalan hər şey ondan çıxış eləyir, maşın şouda. Rozaxanlarım çatdırıram. Roza Azərbaycan müğənnilərindən. Bəli, Roza xanım, Gözəl xanım, gözəl müğənnidir. Mən də onun fanaṭıyəm. Mən də buradan Mir Yusif qardaşımıza salam göndərirəm. E, Niyyətimizdə inşallah odur ki, həmişə burada otururuq, postumuzda söhbət edirik.